Naxçıvan Təlim Mərkəzində Hədəf adlı yeni atış təlimi keçirilib. Naxçıvan Muxtar Respublikasının Gənclər və İdman Naziri Azad Cabbarov qeyd edib ki, Naxçıvan Muxtar Respublikası Ali Məclisi sədrinin tapşırığı ilə gənclərlə işə diqqət daha da artırılıb. Muxtar Respublikada gənclər siyasəti uğurla həyata keçirilir, gənclərin asudə vaxtının səmərəli təşkili diqqətdə saxlanılır. Bu tədbirlər çərçivəsində Naxçıvan Təlim Mərkəzində Hədəf adlı yeni atış təlimi keçirilir. Nazir qeyd edib ki, bu təlimin keçirilməsində məqsəd gənclərin hərbi vətənpərvərlik ruhunda tərbiyə olunması, onların döyüş qabiliyyətinin formalaşdırılması, silahlar haqqında bilik və bacarıqlarının artırılmasıdır. Naxçıvan Muxtar Respublikası Atıcılıq Federasiyasının sədri Səhət Əbibbəyli qeyd edib ki, bu gün Muxtar Respublikamızda idmanın inkişafı üçün hər tərəfli şərait yaradılıb. Gənclərin asudə vaxtlarının səmərəli təşkili, onların zərərli vərdişlərdən uzaq olmaları üçün idman obyektləri, zalları tikilərək istifadəyə verilib. Bunlardan biri də atıcılıq mərkəzidir. Mərkəz hər bir avadanlıqla təmin olunub, yeni silahlar alınaraq idmançıların ixtiyarına verilib. Diqqətə çatdırılıb ki, federasiya tərəfindən müxtəlif idman yarışları, tədbirlər keçirilir. Bu tədbirlərdə yarışlarda gənclərin iştirakı xüsusilə diqqətdə saxlanılır. Görülən işlərin, keçirilən təlimlərin nəticəsidir ki, artıq gənclər atıcılıq üzrə formalaşıblar. Əlahiddə Ümumqoşun Ordu Komandanının müavini general-mayor Teymur Əyyubov vurğulayıb ki, mütəmadi olaraq Muxtar Respublika gəncləri orduda yaradılan şəraitlə tanış olur, onların ekskursiyası təşkil olunur. Gənclər əskərlərin yataq, yemək şəraiti və ordunun maddi-texniki bazası haqqında ətraflı məlumat alırlar. Bu da onların vətənpərvər ruhda formalaşmalarına, hərbi xidmətə maraqlarının artmasına imkan verir. Sonra hədəf təliminə start verilib. Keçirilən təlimdə 100-ə yaxın gənc iştirak edib. Gənclərə təlimin qaydaları, silahların taktiki-texniki xüsusiyyətləri izah olunub, silahların sökülüb yığılması əyani şəkildə göstərilib. Təlimdə iştirak edən gənclər silah növlərinə uyğun qruplara ayrılıb. Belə ki, gənclərə Kalaşnikov avtomat, döyüş silahından 5 mərmi, snayper silahından 5 mərmi, pulemyot silahından 10 mərmi verilərək onların atış sahəsində bacarıqları sınaqdan keçirilib. Təşkil olunan bu təlim atışlarının da əsas məqsədi gənclər arasında dəqiq atış qabiliyyətinin artırılması və müdafiə vərdişlərinin formalaşdırılmasıdır. Sadəqdan Nurşən, müxtəlif respublikada gənclərə xüsusi qayğı və diqqət göstərilir. Nasitə vaxtlarını səmərəli keçirməsi üçün çoxlu tədbirlər keçirilir. Bugünkü tədbir də həmin tədbirlərin davamı idi. Və mən də iştirak etdim. İki dəfə idi ki, bu şəkildə olan bir təlimdə iştirak edirdim. Mənə verilən PK silahında hədəfi bir neçə dəfə vura bilmişdim. Və biz gənclər bu tür olan tədbirlərin davamlı olmasını istəyərdik. Mən Naxçıvan Dövlət Universitetinin tələbəsi Hüseynov Əyub. Bugünkü atışlarımda iştirak etdim. Və çox maraqlı idi. İki dəfə idi bu təlimdə iştirak edirdim. Mənə snayperdən atdığım 5 mərmidən 3-ünü dəqiq yerinə yetirdim. Bu cür təlimlərin keçirilməsi biz gənclərin vətənpərvərlik ruhunda böyüməsinə şərait yaradır. Sonda fərqlənən gənclərə Gənclər və İdman Nazirliyinin fəxri fərmanları təqdim edilib. Turab Acızadə, Aygün Hüseynli, Rəşad Hüseynov xəbərlər.